Allah haqqı o qədər ağlamışam bunu yaza. Adamın yaşı keçir, bilmirəm nə desə mənim də taqətim yoxdur. Fəəqbələ əmirul müminin musri'an hətta dəxələ aleyha. Bir Əli qaça-qaça gəldi, qaça-qaça. Qaça-qaça gəldi, Fatimənin otağına daxil oldu. İmam Zaman ağa məni bağışlasın deyə gördü, elə qovrulur yerdə Fatimə. فألقى الرضاع عن عاتقه والإمامة عن رأسه. Bir çıxartdı əbasını attı, əmmaməsini çıxartdı, qoydu kənara. Diz üstə oturdu Əli. Yerdən götürdü Fatimənin başını, çəkdi, qoydu dizinin üstünə. Fənada ya Zəhra, çağırdı ya Zəhra. Fələm tükəllimhu, danışmadı, cavab gəlmədi. Çağırır Əli, çarəsiz, adamsız. Fənada ya bintə Rəsulillah, yenə çağırdı, ay Peyğəmbərin qızı. Fələm tükəllimhu, yenə cavab gəlmədi. Həmin Xeybər qalasının qapısını yerindən çıxardan Əli o qədər zəifləyib bütün gücünü topladı. Yazır bütün gücünü topladı. Fənada ya Fatimə, uzadan nida elədi, ya Fatimə kəllimini, danış mənimlə, danışdır məni. Fatimə, mən bu yaşa qədər heç kimə yalvarmamışam. Nə olar, yalvarıram, danışdır məni. Danış mənimlə, ölməyim mən, ölməyim. Kəllimini danışdır. Bilirsən kimdir səni çağıran Fatimə? Mənim ümidim sənsən. Cavab vermək istəmirsən mənə? Bilirsən kimdir səni çağıran? Fəənə ibn əmmikə Ali ibn Əbi Talib, sənin əmin oğlu Əlidir səni çağırır. Bunu deyir eşidəndə Əlinin adın. Yazır və fəfətəhət əynəyha və nəzərət iləy. Bir gözlərini açdı, baxdı Əliyə. Bu söz adamın ürəyin parçalayır. Və bəkət və bəka, deyir xanım da